Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Siqaret çəkənlərə vacib xəbər, cərimənin məbləği kəskin artırılır. Tütün məmulatları tullantılarının ətraf mühitə atılmasına görə cərimənin məbləği kəskin artırılır. Günün xəbərləri APA-ya istinadən xəbər verir ki, bu inzibati xətalar məcəlləsinə təklif olunan dəyişiklikdə əksini tapıb. Tütün məmulatları tullantılarının ətraf mühitə atılmasına görə cərimənin məbləği 50 manatdan 300 manata qaldırılır. Eyni zamanda nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə görə 700 manat məbləğində cərimə edilir, yaxud işin hallarına görə. Xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla 60 saatdan 100 saatədək ictimai işlər tətbiq olunur.